Rusiyanın Krasnodar vilayətində yerləşən neft emalı zavodu pilotsuz uçuş aparatı ilə vurulub. Hadisə Kuban dairəsinin Severski rayonundakı Afipski neft emalı zavodunda baş verib. Nəticədə mazut çən çənlərindən biri yanıb. Vilayətin qubernatoru Veniamin Kondratyev bildirib ki, Afipski neft emalı zavodunda 100 kvadrat metr sahədə yanğın baş verib. Mazutun distillə edən qurğularından biri yanıb. Təfərrüat olunmayıb, lakin məlumata görə e, səbəb e, poa olduğu bildirilir.